Qarabağ Çempionlar Liqasının play-off mərhələsində qarşılaşacağı Newcastle-la oyunlar üçün iştirak ərizəsini təqdim edib və Qurban Qurbanov heyətdə müəyyən dəyişikliklərə gedib. Chelsea ilə oyunda zədələnən Kadi Borges siyahıya Chris Kouakou'nun əvəzinə daxil edilib. Kouakou Kopenhagenlə maçda cəmi 1 dəqiqə meydanda olub və başqa heç bir oyunda forma geyinməyib. Ümumiyyətlə, ərizədə ən zəif bənd məhz Kouakou sayılırdı. Bununla belə bu qərar müəyyən risk də daşıyır. Komandada cəmi 2 dayaq yarım müdafiəçisi var. Pedro Bicalho və Chris Kouakou. Düzdür, Bicalho əsas heyətin dəyişməz oyuncusudur. Amma Allah uzaq eləsin, ona nəsə olsa, klassik 6 nömrə mövqeyində oynaya biləcək başqa futbolçu yoxdur. Xoni Montiel, Marko Yankovic və Kadi Borges daha çox yaradıcı tipli oyunculardır. Alternativ seçim də çox deyil. Bəlkə Musa ilə Nərimandan birini siyahıdan çıxarmaq olardı. Amma Qurban Qurbanov Kouakou variantına üstünlük verdi. Ümid edək ki, bu qərar özünü doğruldacaq. Yeni transfer Jeremy Gnali isə heyətə salınmayıb. Görünür, o daha çox növbəti mövsüm üçün nəzərdə tutulmuş transferdir. Elvin Cəfərquliyevin yayda komandadan ayrılmaq ehtimalının yüksək olduğunu nəzərə alsaq, bu seçim müəyyən mənada başa düşüləndir.